Hər birini salamlayıram, hörmətli müəllimlər. Bu video izahımızda MHM həndəsə test bankından fiqurların sahəsi 1-dən 30-a qədər olan sualların ardıcıl şəkildə izahını verəcəyəm. Başlayaq birinci sualımıza. Katetləri A və B hipotenuz C olan düzbucaqlı üçbucaqda, deməli baxın katetləri A və B. AB hipotenuzdur, C düzbucaqlı üçbucaqda. 5 e, dəqiqə

İşə gələk. A kvadratı - AC = 96. Müsbət mənfi AC-lər də bir-birini isla apardı. Nə qaldı? Burada qaldı B kvadratı. İşə gələk. A kvadratı e, deməli - C kvadratı və + 2ab qaldı = 96. b kvadratı + a kvadratı bizə c kvadratını verir. c kvadratı - j kvadratı + 2ab = 96. Müsbət - mənfi c kvadratı bir-birini islah aparar. Buradan ab = 48 alarıq. ab katetlərin hasilə 48dirsə, onda üçbucağın sahəsi a * b / 2 = 48 / 2 = 24-ə bərabər olar. Bir doğru cavab buldu. E bəndi. İkinci sual. Şəkildə verilmiş istiqaqda adi təm bölən B = B-ə bərabərdirsə, D = B-ə bərabərdirsə, onda mütləq D = B-ə bərabər olacaq. Daha sonra AB-nin uzunluğu 2-dirsə, üçü mütləq AY-nin uzunluğu 2-yə bərabərdir. Bu qaydanı yadda saxlayın. D-i AC-yə perpendikulyar olarsa, SΔ-nin sahəsini tapın. Tutaq şəcər hər hansı bir e, bura K-dursa, bura hər hansı bir K olsun, məsələn, e, onda təmbəlanın xassəsinə görə 2-nin 1-ə nisbəti Deməli bu uzunluq olmalıdır 2k. Nəyə görə? Təmbəranın xassəsinə görə 2nin bir olan nisbəti bərabər 2k-nın k ilə nisbəti. Yəni 2 bərabər şərt ödənirsin deyə. Daha sonra nə edə bilərik? Onda bu hissə Pifaqordan e, gedə bilərik. 2nin kvadratı + 1 + k-nın mötərizə kvadratı bərabərdir 2k-nın kvadratı. Pifaqorlayacağıq. 4 + 1 + 2k + k kvadratı bərabərdir 4k-nın kvadratı. Bir tərəfə keçirsək 3k kvadratı - 2k -i çəkm -3 = -5 = 0. Köklərin tapsaq biri k = 3/5 edər. k = 3/5. Artıq deməli digər kök mənfi edər ehtiyac deyil. k = 3/5 olduğunu tapdıq. Bəs bizə nə lazım indi? Onda bizə 2 - 3/5 lazımdır. Nəyə görə? Altatostu asin uzunluğu lazımdır. Asin uzunluğu axı 2k-ya bərabərdir. 2k da bərabər 2 vurulsun 3də 5 bərabərdir 3də 10. Ümumi uzunluq 3də 10dursa, 3də 10dan 2 çıxsaq yecin uzunluğunu tapaq. Ye bərabərdir 3də 10 minus 2 o da bərabərdir 3də 4. Ye sin uzunluğu 3də 4-ə bərabər oldu. Bax buradan yazdıqardıq. Ye sin uzunluğunu tapmışıq 3də 4. Bu düzbucaqlı bucağın sahəsini soruşur. S dey ye c bərabərdir katetlərin hasilinin yarısı 1 vurulsun 3də 4 bölünsün 2 o da bərabərdir 3/2 doğru cavab oldu. 2 C bəndi. 3-cü sual. Şəkildə ABC üçbucağında AD BD-yə bərabərdir. Aha. AC bərabərdir 4 YC. AC-nin uzunluğu 4 dənə YC-yə bərabər. Yəni YC bura xdirsə, AE olacaq 3x. Çünki x + 3x cəmi 4x versin deyə. FS-nin sahəsi 2. Baxın bura bir 2 yazıram. Onda əgər mən burdan hər hansı bir ə belə deyim. Düz xətt endirsəm, AF-i birləşdirsəm, sahələrə baxın. İndi oturacaqlar ə, bu olsun taxta hansı bir S olsun, məsələn. 2-nin AF-yə olan nisbəti, AF-yə olan nisbəti bərabərdir. Oturacaqların nisbətinə x-in 3x-ə nisbəti x-dər çatdı. Onda SAF-in sahəsi 6-ya bərabər oldu. Bax, bura oldu 6. Açar bu baxın DEF median APF üçbucağına diqqətlə baxın. DEF mediandır. Bərabər böltdüyünə görə, yəni AB tərəfinə. Deməli, əgər ADF-in sahəsi S isə, BDF-in də sahəsi S-ə bərabər olacaq, çünki bir-birlərinə median üçbucağın sahəsini yarı bölür deyə. İndi sual daha sonra baxın. 6 2 6 2 6EAF-in sahəsi BFC-nin sahəsinə bərabər olar. Çünki burda 6 + 2 = 8, onda bu hissələr 8. Düzdür? Belə yazıram 8. <coughs> 8. Bu olsun 8. Ə e, burda bilirsiniz nə görürük? İndi diqqətlə baxın. SADC CD CD üzdə median olduğuna görə SADC-nin sahəsi bərabərdir SBDC-nin sahəsinə. Bunun sahəsi birinin sahəsi yəni deməli S8, S8. Baxın, S 8. S 8. Baxın S + 8, S + 8. Nəyə görə 8 yazdım? Baxın indi onu izah edəcəm. Median da SS bir-birinə bərabər olduğunu göstərdik. ADC-nin sahəsi S + 6 + 2dirsə, nəçi oldu? S+8 oldu. Deməli bu BDS-nin BDS, BDS, BDS tərəfinə 8 S var, deməli bu olmalıdır 8. Buna görə 8 yazdıq. Yəni baxın bu hissəyə görə biz 8 yazdıq. Onda 8. İndi bu üçbucağa baxın. Baxın bu üçbucağa. Görün neçə üçbucaqlardan gedirik biz? Bu üçbucağa baxın. Sahəsi 10dur. Düzdür. Digərinin sahəsi bu üçbucaq isə sahəsi 2x+6-dır. 2x+6. Onun 2x+6-la nisbəti bərabər. Oturacaqları x-in 3x-2 nisbətik istər getdi. Burdan 2x+6=30, 2x=24, s=12 almış olduq. S tapdıq 12. Ümumi üçbucağın sahəsini soruşur. SABC=SS, yəni 12+12+6+2+8=24 30. Doğru cavab oldu 40. Doğru cavab oldu 3 B bəndidir. Həqiqətən maraqlı sual idi. 4-cü sual. Şəkildə ayın təm bölən, deməli təm böləndir. D-nin deməli Perpendikulyadır AC, AB-nin uzunluğu 6, AC-nin uzunluğu cəmi 8 verilibdir. Hesab elsin sahəsi, ABC-nin sahəsi 21 olarsa, e, nə soruşur bizdən? N-dən itədir. Baxın burda N-inlər, N-dən AB-yə bir perpendikulyar endirirəm. Perpendikulyar endirirəmsə, onda D-yə elə bax bu oy olsun hər hansı bir NK. NK-ya bərabər olar. NK olsun. İndi baxaq. Əgər bu üstü x-dirsə, bu üstü də olsun x. Belə Başqa nə səhvdir? Ümumin sahəsi 3 üçbucaq sahəsi 21dir. Ayın bu üçbucaq sahəsini 2 yerə bölür. Düzdür? Biri S A B nidir. Üzərinə S A N, C gəlsə, A C gəlsə, bizə S A B C-nin sahəsini verir. A B-nin A B-nin hündürlüyü x tərəfi 6. X vurusunun 6/2 üstə gələk. A C-nin hündürlüyü x tərəfi 8. X vurax 8/2 bərabər 20 bir. Burdan hər tərəfi 2-yə vursaq 6x üstə gələk. Deməli, 8x = 42, 14x = 42, x də bərabər 3 alarıq. x = 3 tapdıq. Bizə d-nin uzunluğunu soruşur, x ilə işarət etmişdik. Doğru cavab oldu 4B bəndi. 5-ci sual. ABC düzbucaqlı üçbucaq. Hesab edin sahəsi, AB-nin sahəsi. Baxın, 24. 24dəsə mən buradan BD-ni tapa bilərəm. AC-nin uzunluğu 17. Mən BD-ni tapa bilərəm sahəyə görə. BD vurulsun 8 bölünsün 2 bərabər 24. Bu da qaldı 3. BD bərabər oldu 6. Bu oldu 6. Daha sonra SAD-sini soruşur. Bu DS -si tər tərəfi olsun x-siz bilmirik. Onu da Pifaqorla 6 + x-in mötərizə kvadratı. Yəni belə deyək də 6 + x-in mötərizə kvadratı bərabərdir 17-nin kvadratı minus 8-in kvadratı. Buradan 6 + x-in kvadratı bərabərdir. 17-dən 8 çıxanda nə çıxır? 9.8, yenəcə 39.6, 221, 15-in kvadratı, kvadratlar getdik, x də bərabər 9. Bu hissəni tapdıq, 9-a bərabərdir. İndi bu üçbucağın sahəsini soruşur. ADC çörbucaqlıq bucaqdır. SADC bərabərdir. DC tərəfə bu tərəfə çəkilmiş hündürlük elə AB-dir. Vurulsun AB / 2 bərabər 9 * 8 / 2 = 72 / 2 = 36. Doğru cavab oldu 5A bəndində. 6-cı sual. Şəkildə ABC üçbucağında BD = BC, AE = 3y. Hesablayın sahəsi 30dolarsa, SP-nin sayısını soruşur. BD = DC-yə bərabərdir. BD = DC bərabərdirsə, AE-nin uzunluğu 3*y-yə bərabərdir. Bu olsun 2x, bu olsun 3x. Bu şəkildə. Mediandırsa tərəfi üçbucuğun sahəsini yarıya bölür. Yəni SAB-nin sahəsi bərabər SAD-sin sahəsi, o da bərabərdir 32/2 o da bərabər 16. 16dirsə, tutaq ki, bura S isə, bu da olsun 16 - S. Onda oxşarlıqda S-in 16 - S-a nisbəti bərabər otacağının nisbəti. X-in 3-cü olan nisbəti. nisbəti. Burdan 3S = 16 - S, 4S = 16, S də bərabərdir 4. Bizdən bax bu S soruşuldu, doğru cavab oldu 6 E bəndi 4. 7-ci sual. Üçbucağın tərəfləri arasında B > C > A, bir bucağı isə 90 dərəcə. 90 dərəcədirsə, tutaqsı burulacaq olsun B d olsun a t. B 3-ə çatdı 3-ə bərabərlədirsə 3-ün sayını tapın. Deməli a/c = 7, b = 3/3. Gəlin bunu hər tərəfin kvadratı yüksəldəcəm indi. a^2/c^2 + 2ad = 49. İndi a kvadrat + b kvadrat bizə b-nin kvadratını verir. Pifaqorə görə 9 27 verir. 27 + 2ac = 49. 2ac = 22. ac = 11. Yəni katetlər nisbəti 11-ə bərabər olduysa sahəsi S = ac / 2-yə bərabər olar. 11 / 2 = 5.5. Doğru cavab oldu 7 D bəndi. 8-ci sual. Şəkildə üçbucaq ABC-də AE 3, BE 2. BD 3 CD 5 olarsa və ABC-nin sahəsi 80. 80dəsə onda biz nə edəcəyik? Bura olsun tutaq ki 3in 3 2 bax 3x + 5x = 80, düzdür? Buradan 8x bərabər oturacaqlara görə yazıram. 80 x = 10. Deməli bura 10dusa biz axı bu cəmi 3-ü dona vıranda 30 olmalıdı də əsim ümumiyyətlə 10 tapdıq. Yəni buranın sahəsi ümumiyyətlə 30-dur. Baxın bu AB 3, 3 tərəf 3 olduğuna görə 3-ü vururam ona. SAB B-nin sahəsi bərabər 3 vurrusu 10 bərabər oldu 30. İndi keçək bura. 30-dusa bu olsun 3s, bu olsun 2s. 3s + 2s = 30. 5s = 30. s = 6. SAY-ı soruşur. SAD bizdə 3s-ə bərabər 3 vurrusu 6 = 18. Doğru cavab oldu 8 C bəndi. 9-cu sual. Şəkildə ABC üçbucağında BD bərabərdir. Bir dəqiqə 9. 9 düşməyib. Aha, düşüb bir dəqiqə. Fərq qaldı. Aha. Şəkildə ABC üçbucağında BD DC-yə bərabərdir. Əgər baxın, AD BD DC-yə bərabərdirsə, deməli bu bucaq düzbucaqlıq bucağı imiş. A bucağı 90 dərəcədir. Düzbucaqlıq təpəsindən çəkilmiş median hipotenuzu yarı bölür. Özü də həmin yarı bölmüş hissəyə bərabər olur. Deməli, onda AB tərəfi olacaq 8. Pifaqorə görə 10, 6, 8. Hesabəsini sahəsi SABC bərabərdir katetlər hasilinin yarısı. 8 * 6 / 2, 2 = 24. Doğru cavab oldu. 9 D bəndi. 10-cu sual. Şəkildə ABC bucağında bucaq C şey 90 dərəcə. Aha, bucaq AED də 90 dərəcədir. AC-nin uzunluğu 6-dır. BD-nin uzunluğu 4-dür. Y-nin 3 sm-dir. Ə indi baxaq burada. Y-ni əgər AC-nin uzunluğunu verib bizə 6. 6 4. Başqa heç nə vermir. Hə? Əs tapa bilərik biz burdan. A yəni 90 dərəcə veribdi. AD median. AD medianı yarı bölürdü. Median. Hə, AD medianı heç bax bunu nəzərdən qaçırmışam. AD median olduğuna görə BD DC-yə bərabər olar 4. 4 4 BC kateti oldu 8, AC kateti oldu 6, onda AB tərəfi olacaq 10. Düzdür, hipotenuz oldu 10. Onda ə, deməli Bax, bu üçbucuğun sahəsini tapa bilərik də biz, elə deyilmi? Bu üçbucuğun sahəsini tapa bilərik. E, Median olduğuna görə sahəni yarı bölür. S ABC-ni tapa bilərəm. S ABC = 6 * 8 / 2 = 24. 24sa bax bu sahə 12, bu sahə 12 olmalıdır. Onda S BD-nin sahəsi, yəni 12 = y-ni vururam tərəfə, ona bölərəm 2-yə. Burada qaldı 5. Y də bərabərdir 2.4. On doğru cavab oldu C bəndi. 11-ci sual. Şəkildə AB = AD. AB AD AB AD = deməli B-nin uzunluğu 18-dir, C-nin uzunluğu 4-dürsə SAD-sinin sahəsini tapın. AD-sinin sahəsini soruşur. Deməli, əgər mən buradan bir hündürlük çəksəm, hündürlük çəksəm, bu üçbucağın sahəsini tapa bilərəm. Üçbucağın sahəsi ABD üçbucağının sahəsini tapa bilərəm. Necə? Hündürlük çəkdim. Hündürlük çəksəm yarı bölürmü? E, baxın belə bir hündürlük çəkdim. Yarı bölər 9 9 = 30 bucaq olduğuna görə. Məsələn a h olsun. a h-ın uzunluğunu tapa bilərəm. Bilərəm fəqordan 225-dən çıxıram 81 144 12. Bura qaldı 12. Onda s buç ADC çörbucaqlıq bucaqdır. SAD-ci-nin sahəsi DC-ni vururam hündürlüyə a h-a bölərəm 2-yə. Yəni 4 vurulsun 12 bölünsün 2 bərabərdir 24. Doğru cavab oldu 11 bepəndi. 12-ci sual. Şəkildə ABC üçcağında BD = DC. Deməli medianca sahələri yarı bölübdür. BAD bucağı CAD bucağına bərabərdir və BCA 30 dərəcə. BCA. Bax bura 30 dərəcədirsə, bərabərlik olduğuna görə itiçi bucaqlar bərabər olar. BD = DC bərabərdir. Bu hardan bildim bərabərlik olduğuna çəkilmiş hündürlük həm də median olduğuna görə. Baxın AD hündürlükdür həm də məşin. Median kimi göstərilib. D-nin uzunluğu 2-dir. <coughs> Deməli 30 30 60 120 həm də tam bölənd yarı bölür 60 60 dərəcə. 30 dərəcə bucaq qarşısında duran katet ipetosun yarısına bərabər, 4 4 olar. Hesabəsini sayəsini soruşur, eləmi? Deməli indi ümumi üçbucağa baxaq. 60 dərəcə burada olsun 30 30 dərəcə bucaqqa, 60 dərəcə bucaq qarşısında duran katet 2-dir. Ümumi də baxarıq. 60-ın qarşısında duran 4-dürsə, 30 qarşısında duran, yəni AD, AD bərabərdir 4 kök altı 3 bölünsün 2 olar, 3 olar. 4 kök altı 3 bölünsün 3. Onda ABC-nin sahəsi S ABC bərabərdir 8 vurulsun 4 kök altı 3 bölünsün 3 vurraq 2. Bu da qaldı 4, o da bərabərdir 16 kök altında 3 bölünsün 3, o da bərabər 16 kök altı 3 deməkdir. Doğru cavab oldu. 12 A bəndi. 13-cü sual. ABC diç bucağında BK təm bölən. BK təm bölübdü. AK DK-ya bərabərdir. BK uzunluğu 4-dür. CD-nin uzunluğu on olarsa, hesabəsi neçə santimetrdir? ABD-nin sahəsini tapa bilərəm. Təm böləncə bu həm də ə, nədir? Ə, med median, həm də hündürlükdür. SABD-nin sahəsini tapaq. Üçünbucaq üç gələndə 6 vurax 4 bölək 2 bərabərdir 12. 24 yarısı 12. Düzdür? Deməli həm də bu nədir? həm də bu Median da da median 6 6 sayesini 2 kere böldü. 6 6. 4 3 üstte Pifagor'a göre bura oldu. 5. Bu şekilde. ABC'nin sayesini soruşur bizden. İndi. Bu 6 6 ihtiyaç değildi. De. <laughs> 13 oldu sayesi. 13 bu da bunun sayesi olsun S. 13'ünün S olan nispeti. S yani ADS olan nispeti beraber değil 5 ile olan nisbətinə belə yazıram burada kaldı ki S beraber 24 Bura oldu mu 24 bu S'in yerine yazıram 24 13 bucağın sahesi 23 bucağın sahesi olacaq 12 plus 24 beraber 36 doğru cevabı oldu 13 C bendi 14 sual şekilde verilmiş e, a, şək, verilmiş vermiş şekilde AC 4 CD 2 C 3 hesab 6 CD olduğuna görə B'sini istərdidir. Əgər bura alfa atsa bu da alfa olsun. S DC-nin sahəsinə baxaq. Hesabəsini sahəsini tapıram. BC-ni soruşur. BC-usunu e, x. ABC-nin sahəsi. Ee 1/2 4 * x * sinüs alfa bərabərdir. 6 * DC. 1/2 * 2 * 3 * sinüs alfa. Sinüs alfa bir-birini silə apardı. Kitabında bir-birini silə apardı. Düzdür? Burada qaldı 4x = 6 * 2 * 3. x təbərabərdir. 6-cı çevranda 12 * 3 / 4, bu da qaldı 3, o da bərabər 9. 14-də doğru cavab oldu, E bəndi. 15-ci sual. ABC düz üçbucaqnın daxilinə o mərkəzli çevrə çəkilmişdir. Toxunma nöqtəsə perpendikula çevrənin radius olsun. Bucaq artı 90 dərəcə, AN uzunluğu 2-dirsə, onda AF-in də uzunluğu 2-dir. BD-nin uzunluğu 3 dəfə AF-ə bərabərdir. BD-nin uzunluğu 3 dəfə AF-ə bərabərdir. Yəni bura 6 olacaq. İxtinaifə bərabər olduğuna görə, onda bura da 6 olacaq. Bu belə. Getdim. Daha sonra nə qaldı? Bura da olsun hər hansı bir x tutaq ki. Bu da olsun x. Çevrə xarizinə çəkmiş toxunanlar bir nöqtədən çevrə xəzinə çəkmiş toxunanlar bərabərdir. E, deməli, Pifaqordan gedək. 8-in kvadratı 64 üstə gələək 2 + x-in mötərizə kvadratı bərabərdir 6 + x-in mötərizə kvadratına. Burdan x-i tapsaq x = 4 alarıq. Birbaşa yazdım. Bu 4, 4. x oldu 4. İndi e, ərabəsi. Ərabəsinin sahəsini soruşur. A, B, C. S bərabərdir düzbucaqlı üçbucağın e, deməli sahəsi katetlər hasilinin yarısına bərabərdir. 6 sökərlə 8 * 6 bölünsün 2 o da bərabərdir. Deməli 48 yarısı 24. Doğru cavab oldu 15 B bəli. Sual 16-ya baxaq. 16-cı sual. AB üçbucağında AB = AC, yəni bərabər AB AC-yə bərabərdirsə bu bərabər yalnız üçbucaqdır. Bucaq 45 dərəcədir. YE perpendikulyellərdir. E, deməli AV YE perpendikulyeldir, FC olarsa. D-nin uzunluğu 3, YE-nin uzunluğu 6 olarsa AB-ni təyəbərlər. Ağcaq burada hər hansı bir deməli AI düz xəttini çəksə bu üçbucağın sahəsi. Baxın S = B AY-nin BY açbucağının üzərinə S AYC üçbucağın gəlsək, ABC üçbucağın sahəsinə baxırıq. S ABC-yə bərabər olar. E... Aha. AY bizim hündürlüyümüz olsun. Hündürlük çəkmişik. SB-nin yəni uzunluğu dəyərini AB-yə vurmalıyam. Düzdür? Yəni 3 vurulsun AB bölünsün 2 üstə gəl AYC. AC-nin yerinə AB də yaza bilərəm, çünki bərabər yanla olduquna görə. Deməli 6 * AB / 2 = İndi baxın. Ortacə bucaq 45 də, 2, yəni AB və AT tərəfləri arasında qalan bucaq 45 dərəcədir. Sinus A hesab etsinin dəyərini tapıram. Kitəb -də 1 * AB * AT-ni yenə-yenə -yəni AB yazıram. Burax sinus 45 dərəcəcək. Yəni bunlar arasında qalan bucağın sinusu kök 2 / 2. Hər tərəfi 4-ə vursam 6AB üstə gələk 12AB. Düzdür? ə bərabərdir AB kvadratı kök altında 2. 18 AB = AB-nin kvadrat kök altında 2. Kvadratdan AB-lər çıxdı. Buradan AB = 18/köklü 2 də bərabər 9 köklü 2. İndi bizdən nə soruşur? AB tərəfini soruşurdu. Tapdıq doğru cavab oldu 16y bəndi. 17-ci sual. ABC üçbucağında adi təmbölən, deməli D perpendikulyardır AC-yə, AC-yə perpendikulyar. AB-nin uzunluğu 8, ABD-nin sahəsi 16. 16 kök altında 2 olarsa dəyəni 3 santimetrdir. Bu da hər hansı bir e, deməli perpendikulyar endirsən. Tam belənin olduğuna görə bax bu D, DH-a bərabər olar. Onda DH-ı vursam 8-ə bölsəm 2-yə 16 kök altında çalaram. Burda qaldı 2. DH də bərabər 4 kök altında 2. Deməli DH D-yə bərabər olar. Doğru cavab oldu. 17 D bəndi. Gəlsəm. 10 18-ci 18. sual dəki 18 qaldı. O sual 18. ABC üçbucağında yəti təm bölən, yəti təm bölən. BC-nin uzunluğu 8, CD-nin uzunluğu 10, AD-nin uzunluğu 2 olarsa, SAD-nin SAC-la nisbətini tapın. Baxın, bura 2S olarsa, bura olsun 10S. Düzdür? Deməli, indi bu üçbucağa baxaq. A və Y-sinin SAC oldu 12S. Bu belə. Əgər bunun oturacağına baxın 8 BC 8 isə onda SBC olacaq 8S. 8S olsun. Bu belə. İndi SAD-i, AD-in sahəsi 2S-dir. ABC-nin sahəsi olacaq cəmləsək 20S. 8 12 20S. Nisbət də nisbətlərini soruşur 1/1. Doğru cavab oldu 18 A bəndi. 19-cu sual üçbucağın iki tərəfin uzunluğu 6 və 12. 6 və 12. Aralığındakı bucaq isə alfadır. 12 aralığındakı bucaq alfadır. Digər iki bucağın cəminin sinusi, yəni bura olsun beta, bura olsun gamma. Bilirik ki, alfa + beta + gamma = 180 dərəcə. Bundan alfa-nı tapsam 180 - beta + gamma-da hər tərəf sinuslasam, sinus, sinus alfa ilə sinus beta + gamma-ya bərabərla. Deyil ki, bu bucağın cəminin sinusu. Bax bu ifadə də 9/5-ə bərabər oldu. Bucağın sahəsini tapın. S = 1/2 * 6 * 12 * sinus alfa. Burada qaldı 3 * 36 * 9/5 sinus alfa-nı yəni 9/5 yazaraq bərabər 20. Doğru cavab oldu y bəndi. 20-ci sual Baraq tərəfli üçbucağın daxilində götürülmüş F nöqtəsindən, nöqtəsindən tərəflərə qədər məsafə həmin məsafə bizə hündürlük verir. Məsafələrin cəmi hündürlüyü verir. 12-dirsə, SAB-ni tapın. S bərabərdir. Deməli, Nə bərabər ola? H kvadrat kök altında 3 bölünsün 3 bərabərdir. 12 vurax 12 kök altında 3 bölə 3 4 o da bərabərdir 48 kök altında 3. Doğru cavab oldu 20 D bəndi. 21-ci sual. Düzbucaqlı düzbucaqlı təpəsi alınan ABC üçbucağının ABC üçbucağının daxilində hər hansı bir A, D nöqtəsi götürülmüşdür. AD perpendikulyardır B-yə dedim. Burada bir 90 dərəcəli bucaq əmələ gəlib. AD-nin uzunluğu 4, BD-nin uzunluğu 8 olarsa, AT-nin uzunluğu kök altında 5-dir. ABC üçbucağının sahəsini tapın. Düzbucaqlı üçbucaqdan düz AB-ni Pifaqorə görə tapa bilərəm. Kök altında 64 + 16, kök altında 80, 4 kök altında 5 elədim onda SABC bərabərdir 4/3 da 5-in kvadratı bölünsün 2 o da bərabər 16 * 5 bölünsün 2 8 8 dəfə 5-in 40 21 doğru cavabı oldu A bəndi. Sual 22. Katetləri b və c, hipotenuzu 12 olan BC 12. Bilirsiniz ki, b kvadrat + c kvadrat bərabər 144 katetlər arasında belə bir əlaqə var. Yəni b/c + c/b = 6. BC-yə ortaq məxrəc gətirsən b^2 + c^2 = 6. 144 yazıram yerinə / BC = 6. BC = 24 almış olduq. Üçbucuğun sahəsi S = katetlər hasilinin yarısı. 24 / 2 = 12. Doğru cavab oldu. Yox, 22 A bəndidir. Elm üçüncü sual. Şəkildə verilmiş tərəfləri, tərəfləri verilmiş ABC üçcağının D daxilində çəkilmiş çevrəmin mərkəzi olduğuna görə rəngli sahəsinin tapın. Ümum üçbucağın sahəsini yarım perimetri Heron düsturu ilə tapın. P = 8 + 12 + 10 / 2 = 15. Sahəsini tapsam Heronla 15 * (15 - 8) * (15 - 12) * (15 - 10) / 2 = 15 * 7 * 3 * 5 / 2. O da bərabərdir 15 üç altında 7 almış olduq. Daha sonra bu əgər tam çevrəmin mərkəzisə, deməli Çevrənin mərkəzi daxilə çəkilmiş e, deməli belə deyək də. İstam daxilində çevrə təklibsə həmin çevrənin mərkəzi təm bölənlərin kəsişmə nöqtəsidir. Təm bölənlərin kəsişmə nöqtəsindən onda buradan təpənmə hissəsinə qədər buradan bir radius var, elə deyilmi? Radius var. R-i tapa bilərik biz. S bərabərdir S bərabərdir yarım perimetri vurulsun R. Er. R er bərabərdir S-imiz 15.7 bölünsün yarım perimetrimiz 15. 15, o 15 üç altında 7. Deməli bu çevrənin radiusu həm də ADC üçbucağının hündürlüyüdür oldu. E, üç altında 7. SADC-ni tapa bilərik burdan. SADC bərabərdir hündürlü üç altında 7. Tərəfi 10 / 2 o da bərabər 5 üç altında 7. Deməli ümumi cəm e, ABC üçbucağının da necə biz adi üçbucağın çıxsaq rəhləmişdənin sayını tapaq. Yəni 15 üç altında 7 - 5 üç altında 7 = 10 üç altında 7. Doğru cavab oldu. 23 C bəndidir. Faul 24 ABC üçbucaqında AC bərabərdir 4a yəni bura tutaq ki x isə bura olsun 3x. BD isə bərabərdir 4bdir. Yəni bura 4k-dsa b də olacaq 5k. YD isə 9dur. YD isə 9. Əgər onun sahəsi S-dirsə 9 YD isə 9. -dirsə, 9 verib. 9dsa 9. Üzr istəyirəm YD isə 9dur. Əgər bu sahəsi 9-dursa, AD-nin sahəsi bunun 3 dəfə kiçik olacaq. 3 olacaq. Nəyə görə? Oturacağı ona görə. Yəni belə deyək də 9-un neçə olan nisbəti bərabər 3x-in x, x olan nisbəti. X-lər getdi. 3 eşittir 9, s bərabər 3. Burdan alırıq. 3-ü tapdıq. İndi baxın. Bunun sahəsi təq tacı olsun, S1. S1-in 3-ünsə 9 gələndə 12 olan nisbəti bərabərdir 5k-nın 4k-ya nisbəti. Burada qaldı 3, S1 də bərabər 3 dəfə 5-in 15. Bağ bu sahə oldu 15. Ümumi ABC üçbucağın sahəsi 15 + 12 = 27. Doğru cavab oldu 24 B bənd. 25-ci sual. ABC üçbucağının ABC bucaqlarının təm bölənləri. Dəyi nöqtəsində kəsişir bucaq dey 120 dərəcə. 120. Yəni e, bu bucaq taxta x dərəcə olsun. X-i böləndə 2-yə 90 gələndə 120 alınmalıdır. 30x = 60. 60 dərəcə. Yəni təpə bucağı 60 dərəcə oldu. AB8, ABC-nin sahəsi 12 kök altında 3 olduğuna görə BC-x olsun. Yəni 12 kök altında 3 ABC-nin sahəsindən gəlirəm. Bərabər 2 də vur 2 də 1 vurulsun tərəflər. 8 vurulsun x vurulsun sinüs alfa sinüs 60 dərəcə kök altında 3/2. Kök altında 3, 3 artıq getdi. Burdan getdi. Burada qaldı 1 2. X də bərabər 6. Doğru cavab oldu 25 C bəndi. 26-cı sual. Üçbucaq ABC-də 2a = 3c bərabərdir ə AE 3 dənə YS-ə -yə bərabər. Yəni AE 3x-dirsə YS olsun çəkis. 3 çəkis çəkis. BS-nin uzunluğu 6 dənə BD-yə bərabərdir. Yəni bura ydirsə bura olsun təq ki 5y. Belə yeni birləşdirək. Belə birləşdiririk. Ağac buranın sahəsi S-dirsə, buranın sahəsi 5 qurduğuna görə 5S olar. 5-in üstünə S gələndə, bu tutaqca S1 olsun da. 5-in üstünə S gələndə 6S-in S1-la nisbəti bərabərdir 2x-in 3x-ə olan nisbəti. Buradan 2S1 = 18S, S1 də bərabər 9S. S1-in yerinə biz 9S yaza bilərik. DS-in sahəsini soruşur. ABC-nin ümumi ABC-nin sahəsinə baxın indi. 9S üstə gələk. 5-in üstünə 6S bərabər 54. Düzdür. S də bərabərdir 54-ü bölərik 15-ə. Ümumə ABC üçbucağının sahəsi oldu 54-də 15-də 54. 15 54. Nəyi soruşur bizdən? DC yeni. DC-nin də sahəsi axı baxın bu 5 isdir, görürsüz 5 is. SDC = 5 vurax S-in yerinə 54 bölünsün 15 o da bərabər bu da qalır 3. 54-ü 3-ə böləndə 18. Doğru cavab oldu 26 E bəndi. 27-ci sual disc açıqmış bucağın daxilinə çəkilmiş çevrənin hipotonuz toxunma nöqtəsi. Tutaq ki, bu bizim düzbucaqlı üçbucaqdır. Yadda saxlayın. Daxilinə bir çevrə çəkilibsə, bu çevrə hipotonuzu iki hissəyə bölür. 10 və 3dirsə, onda S = 10 * 3 = 30-a bərabər olar. Doğru cavab oldu 27, A bəndi. 28-ci sual şəkildə. Deməli, üçbucaq ABC-də ABD -də 90 dərəcə, AB-nin uzunluğu 2, CD-nin uzunluğu 3, AE = 3CD-ə bərabərdir. Ayin sonu 3 x idi. Yəni bura x istisə, bura olsun 3x bu şəkildə. Əsas ayinin sahəsini soruşur. AC-nin sahəsini soruşur. Tutaq ki bura S isə, oturacağı 3x olduğuna görə bura olsun 3S. Düzdür, bu belə getdi. İndi bunun sahəsinə baxın. ACD-nin sahəsini tapa bilərik biz. Əsas idi S A C D bərabərdir. Oturacağı 3dür. Hündürlüyü 2-dir. Bölürəm 2 bərabər 3. Cəmi sahəsi oldu 3. Yəni 3 əsissində üç gələn, s kələndə 3 eləməlidir. 4 s bərabərdir 3, s bərabərdir 4/3. AC-ni soruş. Ax AC-nin də sahəsi 3-ə isə bərabərdir. S 3s bərabərdir 4/3 vurulsun 3 o da bərabər 4/9. 4/9 doğru cavab oldu. 28 D bəndidir. 29-cu sual. Bucaq ABC-də <coughs> AB bərabərdir BC o da bərabər 6. AB BC-yə bərabər 6 ICBC-yə bərabərdir. 6. Alt, bura 6, bura da 6. AB-nin uzunluğu 4. BD təm bölünürsə, təm bölənin xassəsinə gedək. Bura olsun dx, burası da 6 - x. Onda, onda təm bölənin xassəsinə gedək. 4-ün x-ə nisbəti bərabər 6-nın 6 - x-ə nisbəti. Burdan x-i tapsaq, x = deməli 2.4 alarıq. Bura oldu 2.4, bax bu oldu 2.4. Bunun yerinə yazaram 2.4, bu oldu 3.6. 3.6 2.6 olsun. İndi 2.4. İndi nə edəyək? <coughs> İndi nə edəyəm? Bunu siləyib bu təmbəranın xassəsinə görə yazmışdıq bu heç. Burada əgər bura alfa-alfa dursa, bu olsun 2 alfa. Çünki nəyə görə? A, A deməli BC AC-yə bərabər olduğuna görə. Otacağıb iç şey bucaqlar bərabər olacaq. İndi ümumi ABC üçbucağının sahəsini tapa bilərəm Heron düsturu ilə. P bərabərdir 4 üstünə 6 gəlirsin, 6 gəlib bölürəm 2-yə, 16 8 oldu. Nisbət bərabər üçün altında 8 vuraq, 4 vuraq, 2 vuraq, 2. O da bərabərdir. Deməli 8 kök altında 2. Sahəni tapdıq ki, 8 kök altında 2-yə bərabərdir. Düzdür? Daha sonra bu üçbucağın sahəsi a b dediyinin sahəsini soruşur. Buradan 2 alfa ilə də tapa bilərəm də mən bu alfa ilə tapa bilərəm sahəni. Yəni 8 kök altında 2 bərabərdir. 1/2 vuraq, 4 vuraq, 2.4 vursun sinus 2 alfa. Düzdür? Burada qaldı 2. Bu da qaldı 4. Sinus 2 alfa bərabərdir 4 kök atdakı bölünsü 2.4. Belə. Daha sonra sinus 2 alfa-nı tapdıq. Gətirib indi bizə nə soruşur? ABD-nin sahəsini soruşur. Baxın, A APD-nin sahəsini soruşur. ABD-nin sahəsini də yenə sinus 2 alfa-nı tapa bilərik. ABD bax bu üçbucağın sahəsini soruşur. S A P te bərabər. 1/2 vuraq. Tərəfi 4, biri 2.4. Burada mən nəyi səhv etdimmi? 8 üçbucaqda 2 bərabərdir. Bir dəqiqə, hə, səhv etmişəm. Bir dəqiqə, bir dəqiqə. 8 üçbucaqda 2 bərabərdir. 4 vuruq 1/2. Bax, yarısı 1/2. 4 bir. bir tərəf 4, digər tərəf 6 vuraq sinüs 2 alfa. Hə, indi düz oldu. Burada qaldı 2, burada qaldı deməli 4, bu da qaldı 2, burada qaldı 3. Sinus 2 alfa bərabərdir 2 ki, bölünsün, üç çwidehat 2 bölünsün 3ə. Sinüs çarpanı tapdıq. İndi SAB-ni tapaq. SAB = yenə 1/2 vuraq. Tərəfi 4. 1 * 2.4 1 də sinüs çarpanı yenə yazım 2 üç çwidehatki bölünsün 3. Burada qaldı 2, düzdür? Burada qaldı 0.8. O da bərabərdir. Deməli 4 * 8 vuraq üç çwidehatki bölünsün 10. Burada qaldı 5, burada qaldı 2. O da bərabərdir. E nə səf etdik burada 2.1 vurulsun deməli vurulsun, 4 vurulsun 2.14 bölünsün 2 vurax sinüs 2 alfa yəni 8 şü çatdı 2 hesablasaq 2 şü çatdı -2. 2, 2 bölünsün 3 bir dəqiqə bir də hesablayaq nə isə elə bir səf etdim 2.1 vurax 4 vurulsun 2.14 vurulsun sinüs 2 alfa köç altındakı çi bölünsün 3 olsun. O da bərabər. Bu da qaldı 2. 2 vurulsun 24 vurulsun 2 kök altı 2 bölünsün 3 vurulsun 10. Belə. Bu da qaldı 8, bu da qaldı 5. Hə, indi 16 kök altı 2 bölünsün 5. Hesab səhv olub. Doğru cavab oldu 29 C bəndi. 30-cu sual. 30-cu sonuncu sualımız. Cavabəsidir <coughs> A B AB bərabərdir. A yəni bərabər yanılıdı. Bərabər yanılı olduğuuna görə A = 9 isə A = 9dur. B-yə 6ca D C də 6-ya bərabər olar. Ondan bu bucağa baxın. Pifaqorla deməli AB-dəni tapa bilərik. BD bərabər üç kvadratının 15-in kvadratı 225 - 81 = 144 da bərabər 12. Bura orada 12. Düzdür? Bəs nə soruşur bizdən? BD-ni tapdıq 12. ABC-nin sahəsi. ABC-nin sahəsi SABC bərabər BD hündürlüyü məlumdur. 12 vurax oturacağı 15. Baxın 12 * 15 / 2. 6 * 15 də bərabərdir 90. Burcu cavab oldu 30 D bəndi. Bu qədər diqqətinizə görə sağ ol.